Səadət Günəşi. 15-ci söhbət. Kövləlikdən sultanlığa ucalan Bilal. Bir Məkkə gecəsi. Bu qaranlıqda gecəni bir lampa kimi işıqlandıran dolu ay və göy üzünü bəzəyən ulduzların yanıp sönən işıqları. Bir də gecənin bu dərîn səsizliyinə ayrı bir ahəng qatan arasira duyulan böcək və quş səsləri. Həzrət Əbu Bəkir gəlib dayandığı evin qapısını yavaşca döyərək gecənin bu sükunətinə son qoydu. Bilal səs gəlmiş. Həzrət Əbu Bəkir qapını daha təsiz döyərək bayaqkindan daha yüksək səsləndi. Bilal. Bilal. O sonra susub gözləməyə başladı. İçərədən ayaq səsləri eşidildi. Bilal qapıya yaxınlaşarkən yuxulu bir səslə soruşdu: "Kimdir?" "Mənəm, Əbubəkir." Bilal qapını açaraq: "Xeyirdir, gecənin bu saatında. Mühüm bir şey var yəqin. Səni İslam dininə dəvət etmək üçün gəldim." Bilal çaşqın halda bu, bu nə deməkdi? Həm də gecə yarısında İslam dini nə deməkdi? Ya Əbu Bəkir, bu deliklərini sabah danışmaq olmazmı? Olmaz. Çünki sənin ağanın bunu bilməməsi lazımdı. Bilal zəncir bir kölə idi. Onlar bir kənarda rahatlandılar. Sonra Həzrət Əbu Bəkir danışmağa başladı bəşərin hazırda düşmüş olduğu bu zəlil və axmaq səfalətdən qurtararaq tək və həqiqi məbud olan uca Allah'a iman səadətinə qovuşduracaq İslam dinini digər peyğəmbərlərə də gələn Cəbrayil adlı mələk təbliğ edir. İndi bu ən kamil və son dinin də bir peyğəmbəri var. Ona əlindən tutaraq iman etdim. Dostum olduğun üçün sənin yanına gəldim. Sənin də iman etməni, sənin də insanlıq şuuruna və mömin olma bəxtiyarlığına qovuşmağını arzulayıram. Bu bütlərdən ilah mı olar canım? Düşünmək lazımdır. Ağıl və mantiqimiz var. Məsələn, qız uşaqları nə üçün utanma səbəbi qəbul edilərək torpağa basdırılsın, həm də diri-diri. Cığrından çıxmış bu dövrdə yaşayırıq. Halbuki insan ən üstün məxluqdur. Son dinin peygambəri pozuqluqlarımızı və bütün cəhəni düzəldəcək, insana itirdiyi şərəfini qaytaracaq. Bu peyğəmbər indi aramızdadır. Bilal həsrətlə soruşdu: Kimdir? Mən tanıyıram mı? Tanıyırsan. Məhəmməd bin Abdullah, Məhəmmədül Əmin. Bu günə qədər bir təkpis hərəkətinə şahid olmadığımız hamımızdan və herkestən üstün əsl və dürüst zat. Hzrət Əbu Bəkir Məkkədə doğulmasına rəğmən əslən Həbiş, Həbəşistanlı olan Bilal Həbəşi adlı zəncir bir köləyə ən böyük həqiqətləri bu şəkildə anlatmaqda idi. Ümeyyyə bin Xələfin köləsi böyük bir diqqətlə bu gerçəkləri dinliyirdi. Hazrat Əbu Bəkir sözlərinə davam edir. Zəncisən deyə sənə aşağı baxır və kölə olaraq saxlayırlar. Halbuki mənim peyğəmbərimizin gətirdiyi dində kimsənin kimsədən heç bir üstünlüyü yoxdur. Hər kəs Allahın quludur və bərabərdir. Üstünlük sadəcə ixtilas və təqvadadır. Üstünlük pulun saltanatıyla deyil. Üstünlüyün ölçüsü Allah'a yaxın olmaqdır sərvətdə deyil. Bu gün hər cür haqsızlığa ən böyük zərbə. Bilal böyük bir həyecan içərisində idi. Duymadığı, üzərində bəlkə də heç vaxt başsındırmadığı şeylər eşidirdi. Susdu. Amma nə gözəl sözlər idi bunlar. Məhəmmədül Əmin yüksək əxlaqlı insan. Ona bu həqiqəti söyləyən Əbu Bəkir də Kübat kübar birisidir. Bunlardan daha dürüst və doğru sözlü biri yoxdur, deyə düşünən Bilal ayın nurlu işığında başlarını yeldən qaldıraraq: "Onun təklifini həminanmı qəbul etdin? Bir mənfəət marağı yoxdu ki?" "Bəli, mən tərəssülsüz bir müsəlman oldum. Bir mənfəət marağında olması imkansız, buna ehtiyacı yoxdur. Xanım xanımının nə qədər varlı olduğunu bilirsən." Bilal bir müddət səssizcə düşündükdən sonra mənə İslamı öyrət. Necə müsəlman olacağımı söylə. dedi və əziz dostunun səbəbkarlığı və ən səmimi duyğuları ilə kəlməyə şahadəti təkrarladı. Əşədu ən lə iləhə illəllah və əşədu ənna Muhammədən abduhu və rasuluh. Gecənin bu saatında Hər təhlükəni gözləri önünə gətirərək bura qədər gəlməklə bir insan da gerçəyə qovuşmuş və müsəlman olmuşdu. Hzrət Əbu Bəkir son dərəcə məmnun və bəxtiyar dönürdü evə. Çünki heç bir mömin elmi və məntiqi anlayışlar çərçivəsində İslamı qəbul etməyən yaxının qiyamət günü çəkəcəyi əzablara dözə bilməz və bir insanı əbədi əzabdan qurtarmaq, islamla şərəflənməsinə nail olmaq əməllərin ən gözəli, ən çox sevinç bəxş edənidir, deyilmi? Zəncir kölə olan Bilalın qəlbində böyüyən iman nuru artıq onun bütün hüceyrələrini belə Allah və peyğəmbər eşqilə doldurmuşdu. O da anasının yanına gedərək onun haqqə gəlməklə qurtulmasını istəyirdi anasının kafir olaraq ölüb əbədi fəlakətə, cəhənnəmə düşməsinə könlü razı olmazdı. oğlu kimi kölə olan Hamimə Bilalın təklifi ilə müsəlmanlığı qəbul etdi və o kölə qadın oğlu kimi peyğəmbərimizin səhabələrindən və ilk müsəlmanlardan olmaq bəxtiyarlığına qovuşdu. Bilal Həbəşi Çox mərd və dürüst bir kölə idi. Səsi isə inanılmayacaq qədər gözəl idi. Ağası Ümeyyəyə bin xələf ticarət karvanına onu yoluyurdu. Karvandakılar yorğun və taqətsiz olduğu zaman Bilalın oxuduğu yanıqlı və dərtdli nəğmələrlə hər kəs özünə gəlirdi. Onun Həzrət Əbu Bəkr ilə olan dostluqları Şam şəhərinə gedən belə bir karvan yoldaşlığı ilə başlayır və bu dostluq bir çox kimsəyə nəsib olmayan bir şansla zəncir körlərinin müsəlman olmağı ilə qardaşlığa çevrilir. Həzrət Əbu Bəkir, Ammar, Yasir, Yasirin xanımı Sümeyyə həm də o üç şəhid olan müsəlman qadındır. Süheyli Rumi, Miqdad kimi Bilal Həbəşi də müsəlman olduğunu gizlətmir küfrə açıqca cihad elan edən ilk mücahidlərdən biri olur. Bilalın öz sahibi Ümeyyə bin Xələfin yanında öz hürməti və qiyməti var idi. Ümeyyənin 12 kölə və bir neçə oğlu olduğu halda mühüm işlərini çox sevdiyi Bilal'a gördürürdü. Sahibi karvanla başqa məmləketlərə ixrac edilən mallarını da Bilal'a əmanət edirdi. Ümeyyə özünə görə məqbul saydığı bir işi də Bilalə həvalə etmişdi. O eyni zamanda bütxanaya da nəzarət edirdi. Ümeyyənin Bilalə sevgisi gözlənilmədiyi bir xəbər nəticəsində nifrətə çevrilmişdi. Bilal müsəlman olub və bütxanada nə qədər büt varsa hamısını yerə sərib xəbəri öncə Ümeyyəni çaşdırdı. İnanmadı. Sonra doğru olduğunu öyrəndi. Övladlarına belə dəyişdirmədiyini köləsinə qarşı, yəni övladlarına belə dəyişmədiyi köləsinə qarşı mərhəmmətsiz bir zalıma çevrildi. O Bilalə artıq işgəncələrin ən dəhşətlisini, ən dəhşətlisini etməyə başlamışdı. Kölə ona aid olduğuna görə kimsənin bu işə qarşı gəlməsini düşünmürdü zalım bu məntiqdən aldığı qüvvətlə o mübariz səhabəni şillə zərbə, zopayla amansızcasına döyür və Məhəmmədi inkar et, Vət və Uzzaya dön, yəni bütlərə. İslamiyyəti rədd et. Dedikcə bir səhabədən ancaq bu cavab eşidirdi. Allah bir, Allah birdi. Yenidən zərbələr, yenidən dəyənək və zopa Bir ağaca möhkəm bağlanmış bu məzlum insanın partlamış dodaqlarının kənarlarından qan süzülür, gözləri, yanaqları zərbələrdən şiş-şiş olub və gözyaşları yuvarlanır. Amma ümeyyənin hirsi soyumur. Necə olur, deyir. Bir kölə icazəsiz müsəlman olur. O gün bu kölənin haqqı satılan maldan fərqi nə idi ki? Digər müşkiliklərlə birlikdə onu Süryə, Süryə qızmar qaya daşlarına tərəf aparırlar. Bu daşlar o qədər istidir ki, üstünə at qoysan az vaxtda bişər. Yenə Bilalə dinindən dön təklifi və yenə radd cavabı. Sadə bir dondan savayı Bilalın əynində nə varsa hamısını çıxarırlar. Onu salduq sal daş üzərinə uzadırlar. Ərəbistanda günün ən isti saatları bu səhabəni qaynar daşlar yandırır. Əvvəlki səhabələr kimi buna da eyni işkəncə. Lakin Ümeyyənin hirsi bununla soyumur. O yanındakı müşriklərə bu iri daşları da üstünə qoyun deyir və zülm qığılcımları zülm qığılcımları sasan gözlərini qərib səhabəsinə tikir düz gözlərinə baxaraq deyir Davamına gələn söhbətimizdə qulaq asa bilərsiniz